Elə bu deyək ki, bu bir belə 3000-dən yuxarı şəhid verdi ki, Azərbaycanda bu korrupsiya layihələrinə, bu 3000 şəhidin qanı bu korrupsiya layihələrinə xidmət etsin. Onlar ödəyir. Azərbaycan Prezidenti Rusdan icazəsiz Qarabağa addım ata bilmirsə, bizim suverenliyimiz necə bərpa olunub? Bu sözleri Kanal 13-ə müsahibəsi zamanı Azərbaycan Demokratik Rifah Partiyasının idarə heyətinin üzvü Əlövsət Sadıqlı deyib. Sadıqlı, suverenlik problemimizin həll olması üçün Rus ordusunun ərazilərimizdən çıxması lazım olduğunu bildirib. Əgər Azərbaycan hakimiyyəti Rus qoşunlarının Azərbaycan ərazilərindən çıxarmaq üçün qətiyyətli addımlar atmasa, xalq bu hakimiyyəti mütləq dəyişməlidir deyə Əlövsət Sadıqlı əlavə edib. Azərbaycan hökumətinin işinə bu qayıdış məsələsində mövqeyi dürüst deyil, səmimi deyil. 40-cı ilə kimi olur, 8-ci ilə kimi qayıdış mı olur, elə bir şey mi olur? Bəs orada deyək ki, o aeroportlar nəyə tikilir? O yollar nəyə görə çəkilir? O tikintilər nəyə görə aparılır? Şuşada o tikintilər nəyə aparılır? O deyək ki, təmir işləri nəyə aparılır? O söküntülər nəyə aparılır ki, yerində yeni deyək ki, çox mərtəbəli binalar tikilməlidir, nəzərdə tutulur. Elə bu deyək ki, bu bir belə 3000-dən yuxarı şəhid verdi ki, Azərbaycanda bu korrupsiya layihələrinə, bu 3000 şəhidin qanı bu korrupsiya layihələrinə xidmət etsin. Onlar ödəyir. Təbii ki, hazırda Azərbaycan ərazisində, deyək ki, bu Şimali Azərbaycan ərazisində hazırda 375 kvadrat kilometr ərazi Azərbaycan dövlətinin nəzarətində deyil. Baxmayaraq ki, İlham Əliyev deyir ki, biz oradan gedənləri də görürük, gələnləri də görürük. Ondan sonra bizim nəzarətimizdədir. Hətta o dərəcədə bizim nəzarətimizdədir ki, hətta neçə nəfər getdiyini, neçə nəfər qayıtdığını da müşahidə edə bilirik. Bu məgər Azərbaycan dövlətinin nəzarətində olmaq deməkdir. İndiki bu internet resursları imkan verir ki, birbaşa buradan oturub deyək ki, Moskvada olan hərəkəti də müşahidə edə bilərik. Vaşinqtonda olan hərəkəti də müşahidə edə bilərik biz. Deyək ki, Azərbaycan prezidenti bu imkanlara malikdir. Onu müşahidə edə bilirsə, deyək ki, ora baxa bilirsə, bu demək ki, Vaşinqtona Azərbaycan nəzarət. Əraziyə nəzarət orada dövlətin suverenliyin bərpasından keçir. Orada əgər deyək ki, Azərbaycan Respublikasının prezidenti Rusdan icazəsiz o əraziyə addım ata bilmirsə, deyək ki, o Laçın koridoru deyilən əraziyə, Laçına və yaxud da o koridora addım ata bilmirsə, və yaxud da ki, o köhnə Dağlıq Qarabağ deyilən Xankəndi və onun ətrafında olan ki, bizim nəzarətimizdə olmayan hissələrə addım ata bilmirsə, ümumiyyətlə onun üçün müşkül məsələdirsə, necə bizim deyək ki, suverenliyimiz bərpa olunub, bizim deyək ki, nəzarətimiz olunub. Sənin orada pulun işləmir. Sənin orada bayrağın yox. Sənin orada hökmün keçmir. Sənin orada qanunların işləmir. Sənin hüquq mühafizə orqanların orada yox. Heç nə yox. Sən nətər nəzarət edirsən? Yəni bu insanları bu qədər mi, üzr istəyirəm ifadəmə görə, yəni o xalqa qarşı olduğuna görə, xalqı bizi o qədər mi axmaq yerinə qoyursa? Belə olmaz axı. Heç olmasa bunun bir ifadələrə fikir vermək lazımdır. Yalan danışırsan, heç olmasa bu ifadələrə fikir vermək lazımdır. Elə demək lazımdır ki, o yalan insanın gözünə girməsin də. Belə, əgər belə getsə, ümumiyyətlə, qaydıram sizin o sualınızın mabədinə. Birinci növbədə Azərbaycanda Qarabağ məsələsini, bu suverenlik məsələsini həll eləmək üçün birinci növbədə Azərbaycandan Rus ordusu çıxıb getməlidir və bu da birbaşa İlham Əliyevdən asılı olan bir məsələ. İlham Əliyev günü bugün çoxdan eləməli idi, əslində gətirməməli idi, imza atmamalı idi, keçib imza atıb gedibdi, eləyibdi, bir səhifə yol verirdi. Çoxdandan bunu eləməli idi ki, artıq Rusiya xəbərdarlıq eləsin ki, 6 ay müddətində Rus ordusunu Azərbaycanın bu ərazisindən çək. Rus ordusu Azərbaycandan getməyincən Qarabağ problemi heç vaxt həll olunmayacaq. Qarabağ problemi həll olunmadığı bir şəraitdə
Azərbaycanın bütün ərazisi üzərində suverenliyi də deməli bərpa olunmayacaq. Və Azərbaycan xalqı da belə bir şəraitə razılaşa bilməz və razılaşmamalı. Və hesab eləyirəm ki, əgər bunu Rus ordusunu Azərbaycandan çıxarmaq istiqamətində Azərbaycan hökuməti lazım olan adekvat addımları atmasa, mütləq bu hakimiyyət getməlidir. Bu hakimiyyət getməlidir. Xalq bu hakimiyyəti mütləq dəyişməlidir. Təbii ki, o silah yolu ilə filanla onu mən nəzərdə tutmuram. Sivil qaydalarla, demokratik mübarizə şəraitində xalq artıq ayağa durur və bu hakimiyyəti dəyişməlidir. Bu, deyək ki, Rus ordusunu Azərbaycandan çıxaran, Azərbaycanın suverenliyinin, bütün ərazilərdə suverenliyini bərpa eləyən bir hakimiyyət formalaşmalı. Kim olacaq, o barədə mən konkret fikir söyləmək istəmirəm, o fikirdə də deyil. Amma məsələ buradadır ki, Azərbaycanın mənafiyini müdafiə eləyən, Azərbaycanda insan haqlarına hörmət qoyan, Rusiyadan asıl olmayan bir hakimiyyət Azərbaycanda formalaşmalı. Və yaxud da bu hakimiyyət, hakimiyyətdə qalmaq istəyirsə, hakimiyyətdə ömrünü uzatmaq istəyirsə, mütləq Qarabağ məsələsini həll eləməlidir. Bunu da həll eləmək üçün birbaşa Rus ordusunun, işğalçı ordunun Azərbaycanın çıxarılması istiqamətində iş görməlidir.